Salam əhmətli kanalımıza izləyəramız. Bu gün sizə Masalız qəsəbəsində Yeni Baqı yaşayış kompleksinin arxasında gözəl 2 mərtəbəli yeni təmir olunmuş həyət evi təqdim edirəm. Bura həyətinin ümumi görünüşüdür. Həyətinə rahatlıqla maşın daxil olur və kifayət çı qədər boş sahəsi qalır. Qazı, suyu, işığı, kanalizasiyası, bütün e, kommunal xətləri qaydasındadır. İnternetə qədər var. Evin yaxınlığında optik internet işləyir. Yeni Baqı yaşayış kompleksinin həyətində mərcurl dayanacağı da var. Məktəb də var, bağça da var, park da var, hər şey var. Yəni bu sıradə olan evlərdə tam yaşayışa lazım olan hər bir obyekt mövcuddur. Ev yeni təmirdən çıxıb, evdə yaşayış olub, təmir çox zövqlə başa çatdırılmışdır. Evin tikintisinin videoları var. Yəni əminliklə şəxsə deyə bilərəm ki, Yeni Bakı yaşayış kompleksinin arxasında bu qiymətə 4 otağlı ev yoxdur. Yəni Ev sahibinə pul lazım olduğu üçün ev dəyərindən ucuz təklif olunur. Cəmi 75.000 manata təklif olunur. Real alıcılara, yaxın zamanlarda real alıcı olsa çox gözəl bir endirim olunacaq. Bu evin giriş hissəsidir. Yeri laminatdır. Burada yer saxlayıb var, paltar şkafi, ayaqqabı qoymaq üçün yer hazırlamaq üçün yer qoyublar. Keçə evin otaqları ilə sizi yaxından tanış eləyim. Bura evin zal otağıdır, qonaq otağıdır. Baxın belə bir gözəl O, otağı var. Bu evil çox böyük üstünlüklərindən biri də odur ki, bu otaqdan bir də nə də yuxarıda var. Yəni istəsəz hər ikisindən zal kimi istifadə edə bilərsiz. Bura evin mətbəx hissəsidir. Mətbəxın pəncərəsi evin həyətinə baxır. Yəni öz həyətimizə baxır. Evin yanında 1 metrə qədər boş sahəsi var. 1-ci mərtəbədə yerləşən sanitar qovşağını sizə göstərim. Hər şey hazırdır aksesuarların bağlanmağı qalıb. İkinci mərtəbəyə qalxan priyakanların altında belə bir kladovka düzəldiblər, artıq əşyaları yığmaq üçün. Qalxan evin ikinci mərtəbəsi ilə və otaqları ilə sizi yaxından tanış edim. Bu da birinci mərtəbənin ümumi görünüşüdür. Əziz izləyicilərimiz, biz evin ikinci mərtəbəsindəyik. İkinci mərtəbənin birçıq otaqı son olmadığına görə bəzi yerlər qaranlıq düşə bilər, üzrə hesab edirsiniz. Amma bəzi işıqlı otaqları mən sizə göstərəcəyəm. Vaxt dediyim o geniş otaq, bax buradadır. 2-ci mərtəbədə bir dənə də bu boyda yataq otağı var ki, buranı həm zal kimi, həm yataq otağı kimi istifadə etmək mümkündür. Digər otaq burdadır. Buranın da pəncərəsi işıqlıdır. Bütün pəncərələrin qarşısı açıqdır. Adətən bu tip evlərdə pəncərənin birinin, ikisinin qabağı bağlı olur, divara söykəlir. Amma bu evdə bütün pəncərələr açıqdır. Bir yataq otağı da Burda yerləşir bu otağın eyvana çıxışı var. Eyvanın ətrafı istəyə yaxınlığını da göstərim. Çox əlverişli, çox düşmə bir variantdır. Baxın, evlərin demək olar ki, hamısı satılıb. Bu sırada 2 dənə ev qalıb. 175.000-ə bu ev, bir də 80.000-ə qarşı tərəfdə olan ev qalıb. Yəni gənc ailələr üçün, məktəb oxuyan yəni, uşaqlar üçün. Qeyd etdim ki, bu Yeni Başqa yaşayış kompleksində rus sektoru mövcuddur. Yəni Azərbaycan dilində də öyrəcəslər, rus dilində də dərs keçirlər. Kanalda hər qiymətə bina, həyət evləri, torpaq sahələrimiz var. Bu evi ipoteka yolu ilə alınara götürmək mümkündür. İpotekası hazır olan şəxslər buyursunlar, əlaqə saxlasınlar. Kanala abunə olmağı, videolarımızı bəyənməyi unutmayın.